onlarda mən Avropa ölkələrində bir yerdə olanda onda bir şey müşahidə etdim. Bizim bir brendlərdən biri Naftalan brendinə rast gəldim və təəccübləndim ki, bu başqa ölkələrin istehsalı olan bir məhsul olaraq təqdim olunur. Bizim bu gün isti su kimi bir sərvətimiz var, qala altı kimi sərvətimiz var. Yüzlərlə Azərbaycanın təbii mənbələri var. Biz bunun üzərində mütləq düşünməliyik. Biz bunu brendləri öz adımızla dünyaya çıxartma yolunu artıq tapmalıyıq. Ya bunun üçün Azərbaycanda xüsusi qurum da var. Bu məhsulları Azərbaycan istehsalı adı ilə dünyaya çıxarmaqla məşğul olurlar. Nədən biz imkan verməliyik ki, Başqa yerlərdə bizim məhsulları öz adı ilə çıxarırlar. Naftalan nefti ən brend bir sahədir. Bura ə, hətta hətta ə, ay ərzində 4000-dən artıq turist gəlir müalicə olunmaq üçün. Müalicə mərkəzi kimi də çox məşhurdur. Burada çox gözəl sanatoriyalar tikilib. Ölkə prezidenti bu sahəyə də xüsusi diqqət ayırır və bu istiqamətdə də xüsusi işlər görür. Ona görə də mən hesab edirəm ki, bizim əqli mülkiyyət və patentlə məşğul olan müəssəələrimiz, qurumlarımız mütləq bunun üzərində düşünməlidirlər. Biz öz brendlərimizi öz adımızla dünyaya təqdim etmə ə imkanını əldən qaçırmamalıyıq. Çünki bu həm də ölkəyə turist axınını təmin edən məsələdir. Bir çoxları eyniləşdirirlər, bu guya eyni tərkibə malikdir, amma naftalan neftinin əvəzi yoxdur və hər kəs də bilir ki, müalicə məqsədi ilə bundan daha çox faydalanmaq mümkündür.